Salam hörmətli AK qrupun dəyərli izləyiciləri. Bugün sizlərə Balakən rayonunun Poşbinə kəndində yerləşən gözəl bir torpaq sahəmizi təqdim edəcək. Qeyd edim ki, torpaq sahəmiz çox böyük bir əhatəyə malikdir dostlar. Ümumi sahəsi 75 sot, yəni torpaq sahəsi vardır. Daxilində 120-130 ədəd yaxşı, belə deyim, armud ağacları vardır. Yaxşı gəlir əldə etmək olur. İrazində yaxşı gəlir əldə etmək olur. Əlavə bir neçə meyvə ağacları vardır. Gördüyünüz kimi ümumi tutumu 50 ton olan su hövzəsi vardır. Daxilində inşa olunmuşdur dostlar. Ümumi tutumu 50 ton olan su hövzəsi vardır. Yəni üstünlükləri çox olan gözəl bir bağdır. İndi sizlərə hər bir tərəfini təqdim edəcəm. Qeyd edim ki, yəni 75 sotumuzun dostlar, 75 sotumuzun 10 sotu həyət yanı sahədir, yəni ev inşası üçün, digər tikinti məqsədləri üçün istifadə etmək üçün gözəl bir 10 sot sahəyə malikdir. Əlavə 65 sot da, belə deyim, kənd təsərrüfatı üçün, çoxilli bağların əkini üçün nəzərdə tutulmuş torpaq sahələrdir. İndi sizlərə hər bir tərəfin video görüntüsünü təqdim edəcəm. Deməli, gördüyünüz kimi çoxlu sayda daxilində İreal armud ağacları vardır dostlar. Yəni il ərzində 3 ton, 4 tona qədər armud əldə olunur. Yəni 120 ağac, 130 ağac daxilində armud ağacları vardır. İndi sizlərə çox gözəl bir panoraması. Torpaq sahəmizin arxa tərəfinə baxa bilərsiniz dostlar. Gözəl bir panorama Balakən dağlarının tam yaxınlığında. Yəni, böyük bir villa inşa edə bilərsiniz. 10 sot qeyd etdiyim kimi həyət yanı sahəsi vardır. Gözəl bir panoraması qeyd olunan kimi. Yəni, Tras yoldan cəmi 200 metr bir məsafədə yerləşir. Gördüyünüz bu ərazidir. Qeyd etdiyim kimi ümumi sahəsi 75 sotdur. Qiymət 16.000 manatə təklif olunur. Real alış şərti ilə yaxınlaşsaz, əlavə olaraq sahibində cüzi endirim də olunacaq. Gördüyünüz kimi armud bağlardır dostlar. Yəni qeyd olunduğu kimi tam Balakən dağlarının ətəyində yerləşir. Kupçalıdır. Bütün sənədlər də əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gün ərzində əmlakı alaraq adınıza keçirə bilərsiniz. Gördüyünüz kimi hər bir tərəflərdə qonşuluqlarla əhatə olunmuşdur dostlar. Yəni gördüyünüz kimi Balakən Berlin Poşbinə avtomagistralıdır dostlar. Balakən Mazımçay postuna, gömrük postuna gedən yoldur. Yaxınlıqda qeyd etdiyim kimi məktəb vardır. Tam yaxınlığında Poşbinə məktəbi vardır. Əlavə olaraq Balakən gömrüyü vardır yaxınlıqda. Yəni bir çox iaşə obyektlərlə əhatə olunmuş bir ərazidir bu ərazidə. Hər bir tərəfdə də evlər inşa olunmuşdur. Siz də torpaq aldıqdan sonra gözəl villanın inşası və yaxud da digər evlərin inşası üçün nəzərdə tutulmuş 10 sot əlavə bir yerdə var. Tam dağa təhdir dostlar. Ekoloji cəhətdən təmiz havası vardır. Həm ev inşa edə bilərsiniz, həm yaxşı gəlir əldə edə bilərsiniz. Çünki qeyd etdiyim kimi çoxlu sayda gördüyünüz kimi ümumi 4 ton, 5 tona qədər yük, yəni armud əldə etmək olur il ərzində. 4-5 tona qədər armud əldə etmək olur. Kanalımıza abunə olun. Qeyd etdiyim kimi, əgər əmlakın hər hansı bir çətinliyi yaranarsa, AK qrup şirkətinə müraciət edin dostlar. Şirkətimiz vasitəsilə axtardığınız əmlakı tez bir zamanda tapa bilərsiniz və yaxud da satmaq istədiyiniz hər hansı bir əmlak vasitəsi varsa, AK qrupun vasitəsilə tez bir zamanda sata bilərsiniz. Çünki bizdə bazar qiymətinə uyğun olaraq əmlakların qiymətləri bazar qiymətinə uyğun olaraq tənzimlənir və sonradan satış həyətə keçirilir. Gördüyünüz torpaq sahəsində bütün təqdimatını sizlərə verdim. Tam Balakən rayonunun Poşbinə kəndində yol kənarından cəmi 200 metr bir məsafədə ümumi sahəsi 75 sot, 75 sotun 10 sotu həyət yanı, yəni ev tikintisi üçün, geri qalan ərazi isə çoxilli bağların salınması üçün nəzərdə tutulmuş torpaq sahələrdir. Qiyməti də kupçalı, sənədli 16.000 manata təklif olunur. Qaçırmayın, axtardığınız əmlakı AK qrupda tapın dostlar. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarıq. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar.